Bu qoyduq neçədir? 200 Nəyə də lazımdır bir yer? İki dəqiqə çıxacaq bu evə. Burada biləcəm kamilə də. Şəkir. Başqa camal bir orada çıxacaq. Qutlar için koyduk. Orada onu qutlarımla işləmiriz etsin. İtibar gedib başıda koy. Gələn var işte. Altı bazar. Thank you.
Ehtiyatlı al kırmızı. Sen der ki bu kırmızı. Koyun mu? Koyun mu lan? Thank you.
qoyuruq rezervə. Bu motorla sabit kərəbiyə də alırıq çox da rezervə.